Salam dostlar, hər vaxtınız xeyir olsun. Yadınızdadırsa, bir neçə ay bundan öncə biz sizə kart olmadan, bankomatdan necə pul çəkmək olar bu barədə bir məlumat vermişdik. Bu cash baykot vasitəsilə mümkün idi. Bugün isə sizə bankomatdan kart olmadan pul çəkməyin daha bir yolu haqqında danışacağıq. Bu yaxınlarda yükləmə sayı Azərbaycanda ən çox olan mobil tətbiq vasitəsilə, bir bank mobil tətbiqi vasitəsilə mümkündür. Əgər sizin kartınız evdə qalıbsa, unutmuşsunuzsa kartınızı və yaxud heç kartdan istifadə etmək istəmirsinizsə, eləcə bankomata yaxınlaşırsınız və QRP vasitəsilə, yəni bir bank mobil tətbiqi vasitəsilə pulunuzu nağdlaşdıra biləcəksiniz. İndi mən sizə bunu canlı şəkildə göstərəcəm. Dostlar, deməli mobil telefonumuz əlimizdə, yaxınlaşırıq bankomata. Bankomatdan dili seçirik, Azərbaycan dili. Görürsünüz ki, burada QR kod var. QR kodu seçirik və QR kodu seçəndən sonra yuxarı məbləğ yazmalıyıq. Bura yazırıq 5 manat və davam edirik. Davam edəndən sonra ekranımıza belə bir QR kod çıxır və o QR kodu biz mobil tətbiqimizə oxutmalıyıq. Bir banka daxil oluruq. Bir banka daxil olandan sonra yuxarıdakı üst menyudan QRP var. QRP-yi seçirik və QRP-yi seçəndən sonra tuturuq, skan eləyir. Skan eləyəndən sonra belə bir tətbiqimizə kartımızın hansını seçməyimiz haqqında bildiriş gəlir. Bizdə bir kartdır. Seçirik və seçəndən sonra təsdiq eləyirik və burada davam etməliyik. Təsdiq eləyirik və bundan sonra bizə 3D security kodu gələcək və bu kodu daxil edib əməliyyatı yekunlaşdırmalıyıq. Kodumuz gəldi 5805. 5805. Bəli, yazdıq, təsdiqlədik. Və budur, biz 5 manatı QRP vasitəsilə nağdlaşdıra bildik. Yəni kartınız evdə qalsa belə siz bir bank mobil tətbiqini istifadə etməklə istənilən bankomata, Bakı şəhərində yerləşən istənilən bankomata yaxınlaşaraq pullarınızı nağdlaşdıra bilərsiniz.